Zülfüqar bəy, salam, aleyküm, xoş gördük. Salam. Xoş gəlmişsiniz Tallinn sammitində də iştirak edə. Təşəkkür edirəm. Sammit ümumiyyətlə bu toplantı, Şərq tərəfdaşlığı forumu, vətəndaş cəmiyyət platformaları toplantısı olaraq, bax, bugünkü toplantı, keçən toplantı, bu dəfəki toplantı necə keçir, nə gözləntiləriniz var, nə əldə edə bilirik? Təşəkkür edirəm. Ümumiyyətlə, bilirsiniz ki, Şərq tərəfdaşlığı layihəsi özü geniş bir proyektdir. Yəni, Azərbaycan dövlət olaraq bu platformada təmsil olunur. Mən bunu dinləyicilərimiz üçün məlumat verim, ola bilsin ki, bu barədə informasiya azdır. Yəni, Cənubi Qafqazın 3 ölkəsi, Azərbaycan, Ermənistan, Gürcüstan, o cümlədən Belarus, Ukrayna, Moldova bu proqramda təmsil olunur. Proqramın xeyli üstünlükləri var, istər Azərbaycanda bir neçə istiqamətli inkişaf nəzərdə tutan platformaların, SAP platformaları var bu proqramda. İnsan haqlarının qorunması ilə bağlı, o cümlədən iqtisadi inteqrasiya ilə bağlı, o cümlədən ekoloji tarazlığın qorunması, ekoloji vəziyyətin qorunması ilə bağlı Avropa Birliyinin proqramlarında iştirak imkanları var. Və təbii ki, bizim bu platformanın biz belə deyək, alt platforması hesab oluna bilərik, çünki bizim hal-hazırda təmsil olduğumuz assambleya vətəndaş cəmiyyəti assambleyasıdır. Eyni zamanda bilirsiniz ki, Şərq tərəfdaşlığı sammiti də olur. Bu, bilirsiniz ki, noyabr ayında Brüsseldə baş tutacaq və orada artıq dövlətin rəhbər qurumları, nazirliklərin əməkdaşları təmsil olunacaqlar. Bizim əsas bugünkü toplantıda hazırladığımız rekomendasiyalar təbii ki, orada səsləniləcək hər dövlətin üçün. Hər dövlətin belə deyək, özünün ayrıca hazırladığı vəziyyətlə bağlı rekomendasiyalar həm də sammitdə, Brüsseldə dövlət başçılarına, dövlət rəhbərlərinə çatdırılacaq. Təbii ki, mən düşünürəm ki, Şərq tərəfdaşlıq vətəndaş cəmiyyəti form olaraq dövlətlə vətəndaş cəmiyyəti və mülki cəmiyyət arasında həm də bir körpü rolunu oynayır. Bilirsiniz ki, bu günləri artıq üçüncü gündür bizim sammitimiz davam edir, Şərq tərəfdaşlıq vətəndaş cəmiyyəti forumu davam edir və çox sayılı məsələləri biz müzakirə etmişik. Ayrı-ayrı tematik qruplarda müzakirələr aparmışıq və nəticə olaraq bu müzakirələrdə ciddi gözləntilərimiz var, ciddi belə deyək ki, təkliflərimiz var. Biz istəmirik ki, Azərbaycan bu platformadan kənarda qalsın. Bilirsiniz ki, bizim həmişəki kimi Qarabağ problemi ilə bağlı ciddi problemlərimiz var. Əgər Ermənistanın burada fəal təmsil olunduğu halda Azərbaycan istər vətəndaş cəmiyyəti, istər dövlət qurumları Şərq tərəfdaşlıq proqramında iştirakı bizim üçün qənaət bəxş edəndir və ürək açandır. Amma xeyli subyektiv və obyektiv problemlərimiz də var ki, artıq bilirsiniz ki, Azərbaycanın qarşısında şərt kimi bu məsələlər qoyulur. Tutaq ki, bilirsiniz ki, Avropa Şurası Parlament Assambleyasında dinləmələr keçirildi. O dinləmələrdə Azərbaycanın dövlətinə qarşı xeyli narahat edici suallar qoyulub və müxtəlif məsələlər üzrə vaxt məsələləri qoyulub ki, bu öhdəliklərin yerinə yetirilməsi ilə bağlı. Əslində, bu öhdəliklərin yerinə yetirilməsi çox sadədir. Mən düşünürəm ki, hesab edirik ki, gözləntimiz bundan ibarətdir ki, Azərbaycan dövləti həm də maraqlı olmaz ki, sözsüz ki, bu böyük platformadan kənarda qalsın və uzun illər bizim Avropa Şurası Parlamenti Assambleyasında təmsilçiliyimiz məhdudlaşdırılsın. Hesab edirəm ki, hansısa bir kompromis və doğru addımlar yolu ilə bu məsələ öz həllini tapacaq. Yəni, siz optimist baxırsınız ki, Azərbaycan Avropa Şurasından bir ortaq mövqə tapacaq. Bəli, mən təbii ki, düşünürəm ki, ortada bir ortaq mövqə hasil olacaq. Çünki bizim, belə deyək ki, əslində baxanda bizim dünya birliyinə inteqrasiya baxımından ən geniş şəkildə təmsil olduğumuz platforma Avropa Şurası Parlament Assambleyasıdır, Avropa İttifaqının strukturlarıdır. O cümlədən də Euronest Parlament Assambleyasıdır ki, hansı ki biz buradan tribun olaraq istifadə edirik. Yəni, bizim Azərbaycan faktik olaraq Avrasiya İttifaqına qoşulmayıb. Belə deyək ki, bu Avrasiya İttifaqına qoşulmağı perspektivdə də görünmür. Bilirsiniz ki, bu həftə ərzində artıq yeni qonşuluq siyasətinin imzalanması ilə bağlı Ermənistan dövləti
Şərq tərəfdaşlıq proqramı çərçivəsində artıq təməl sənədlərini ortaya qoyublar və onların belə deyək ki, hardasa siyasi iradəsi görünür ki, Ermənistan dövlət olaraq yeni qonşuluq siyasətini imzalayacaq və nəticə itibarilən burada da Ermənistanın bizdən üstün duruma düşməsi heç də dövlətimiz üçün ürək açan deyil. Yəni, bu baxımdan hesab edirəm ki, bu əməkdaşlıqda bizim siyasi rəhbərliyimiz, bu əməkdaşlıqda dövlətin strateji, deyək ki, əhəmiyyətinin strateji, belə deyək ki, maraqlarını qorumaqda davam edəcək və sözsüz ki, bu bizim üçün yaxşı nəticələrin olacağına ümid verir. Yəni, Avropa Şurasında mövqələrimizi itirmək, hökumətin geri çəkilməməsi, belə deyək ki, müəyyən razılığa getməməsi Qarabağ məsələsinin həllində Azərbaycana mənfi təsir göstərə bilər Avropa Şurasından uzaqlaşdırılmaq olaraq. Sözsüz ki, biz məsələnə sırf milli maraqlarımız və milli kontekstdən yanaşsaq, bizim bilirsiniz ki, separatizm problemləri yaşayan xeyli ölkələr var ki, Avropa Şurasının, Avropa İttifaqının bu ölkələrin ərazi bütövlüyünü tanınması ilə bağlı konkret mövqeyi var. Və Azərbaycan da ərazi bütövlüyünün qorunması ilə bağlı Avropa Şurasının konkret mövqeyi var. Yəni, Azərbaycanın bir mənalı olaraq Qarabağı Azərbaycanın belə deyək, tərkib hissəsi kimi görürlər və onun dövlətin ərazi bütövlüyünü tanıyırlar. Eyni zamanda bilirsiniz ki, bu yaxınlarda artıq Türkiyə dövlətinin Ermənistan soyqırımının tanınmaması ilə bağlı bir belə deyək ki, Türkiyə vətəndaşı tərəfindən Avropa İnsan Haqları Məhkəməsinə göndərilən şikayətə doğru olaraq Avropa İnsan Haqları Komissiyası müsbət yanaşdı və hesab elədi ki, bu sadəcə bir hadisədir və heç bir erməni soyqırımı baş verməyib və nəticə etibarilə artıq Avropa Məhkəməsinin çıxardığı qərarı və Ermənistanın və belə deyək ki, soyqırım məsələsini, erməni soyqırımın məsələsini ignor etməsi bir daha bizim bu mənada üstünlüklərimizi və mövqeylərimizi gücləndirir. Və belə olduq halda biz dünya ictimaiyyətindən, dünya birliyinin bu tipli birliklərindən imtina etməyimiz və yaxud da ki, hansısa bir dövlətin daxilində həll oluna biləcək bir məsələdən ötürü hansısa bir dirənç göstərərək əlavə sanksiyalara məruz qalmağımız hər halda ürək açan deyil və hesab edirəm ki, bu məsələdə həm vətəndaş cəmiyyətinin üzvlərinin, həm dövlət hakimiyyət orqanlarının ortaq mövqeyi olacaq və bizim istəklərimiz üst-üstə düşəcək ki, nəticə etibarilən bizim qarşımızda qoyulan, dövlətin qarşısında qoyulan hansısa və öz üzərinə götürdükləri öhdəliklərdən dolayı icra olunmayan məsələlərin həllində siyasi iradə nümayiş etdirsin. Çox yaxşı, amma sanki belə bir qüvvə də var hakimiyyətin içində, bu barədə çox danışılır. Bu, Azərbaycanı Avropadan və dəyərlərdən uzaqlaşdırmağa çalışır, daha çox Rusiya tərəfə atmağa çalışır və bir neçə gün əvvəl Jirinovskinin də bir bəyanatı var idi. Sonra Azərbaycanlı politologlar bunu yazdılar ki, bu əslində Rusiyanın məxfi kəşfiyyat orqanlarının, Putinin gizli istəyi idi, Jirinovskinin dilinlə söylənilir ki, Qarabağ probleminin həlli üçün elə Azərbaycana da, Ermənistana da, Rusiyanın tərkibini almaq lazımdır. Çünki onlar həmişə müharibə edəcəklər biz olmasaq. Və Avropadan uzaqlaşdırılıb Azərbaycan, deyək ki, siyasi olaraq əlaqələri çox məhdudlaşdırılıb ölkənin. Qarşısında həmişə Azərbaycana gəl, bizə qoşul deyən bir Rusiya var. Bax, bu təhlükə gerçəkdən ortada varmı ki, Azərbaycan hökumətində siyasi iradə ortaya qoyulmasa, Avropa bizi atsın və seçimsiz qalan Azərbaycanın amma Avropada olmaq istəyən, amma mövqeyləri uduzan hökumətin içindəki o qrup getməyə, Rusiya ilə, necə deyim, daha sıx əlaqələrə getməli olsun ki, nəticədə Azərbaycan daha çox müstəqilliyini itirsin. Mən sizə deyim ki, sözsüz ki, daxildə belə bir separatist qüvvələrin və meyillərin olduğu hiss olunur. Məhz sizin toxunduğunuz o məsələ, Jirinovskinin fikri, onun nə cür yozulmasından asılı olmayaraq belə, mən hesab edirəm ki, burada Azərbaycanda daxilində hansısa bir gizli qüvvələrin olması real görünən bir məsələdir. Amma burada biz bəzi məsələləri daha praqmatik yanaşaq. Biliriz ki, dövlətlərin bir-biri ilə olan münasibətlərinin əsası həm də sadəcə siyasi aspektdən deyil, həm də iqtisadi münasibətlərin qurulması baxımından müşahidə olunur.
Yəni nəyi nəzərdə tuturam? Bilirsiniz ki, Azərbaycan dövlətinin çox böyük layihələri var. Enerji layihələrimiz var ki, birbaşa həmin enerji layihələrimiz bizim daha çox demək olar ki 90% birbaşa Avropa dövlətləri ilə, Avropa İttifaqı ilə bağlı bir məsələdir. Bilirsiniz ki, TAP layihəsi var, TANAP layihəsi var, Nabokonun bağlı müzakirələr gedir. Bizim hətta bilirsiniz ki, bir neçə gündən sonra ölkədə böyük bir hadisə baş verəcək. Bizim Bakı Xalkalaki-Qars dəmir yolunun artıq işə düşməsi ilə bağlı tədbir olacaq və bilirsiniz ki, bizim yollarımız da hətta Gürcüstan ərazisindən Türkiyə gedərək və böyük şərqin ən iri ölkələrini birləşdirə biləcək böyük bir dəmir yol sisteminə qoşulur. Yəni belə olduğu halda bu imkanların daha da genişlənməsi, Azərbaycanın demək olar ki, tam olaraq Avropa inteqrasiya yolunu tutması sözsüz ki, ölkə daxilində Rusiya pərəst qüvvələri narahat edir və bu həmin o separatist meyllər məhz oradan qaynaqlanır. Sözsüz ki, Jirinovskinin də belə fikri irəli atması təsadüfi deyil. Amma bir məsələ də var ki, Azərbaycanın daxilində olan Rusiya pərəst qüvvələri yalnız bizim belə deyək təsadüfi insanlar deyil. Yəni bizim parlamentin özündə də, hətta parlamentin formalaşmasında da belə bu qüvvələrin iştirakı açıq şəkildə görünür və eyni zamanda mən hətta belə deyək ki, siyasətlə məşğul olan parlament seçkilərində bir namizəd kimi iştirak edən bir şəxs olaraq deyərək mən bunu çəkinmədən deyirəm ki, hətta Azərbaycan parlamentinin özündə belə deyək ki, Rusiyaya bağlı və Rusiyanın siyasətini diktə edən qüvvələr mövcuddur. Çox yaxşı olar ki, bizdə gələcəkdə bu milliləşdirmə prosesi baş versin. Bu da demokratik seçkidən keçir. Yəni, xalq bölgədə öz liderini tanımaq gücündədir və hesab edirəm ki, biz bu yolla demokratik parlament formalaşdıraraq hakimiyyətin və qanunverici orqanda milliləşdirilməsində səylərimizi birləşdirməliyik. Sözsüz ki, bu bizim yalnız Azərbaycanın daxili gücü və daxili işi olaraq təmərküzləşə və sistemləşə bilər. Mən düşünürəm ki, bir neçə aspektdən yanaşsaq məsələyə. Azərbaycanı dünyada tədris eləmək üçün, mən sizə deyim, yersiz müdaxilələr olur ölkə daxilində. Bu da, mən düşünürəm ki, çox şüurlu surətdə baş verir. Deyək ki, bəzi jurnalist həmkarlarımızın, dostlarımızın həbsləridir. Mən siyasi fəaliyyətlə məşğul olan gənclərin həbs olunması, gənclərə qarşı lazımsız həbslər. Yəni, bu insanlar kifayət qədər yetərli savada və dünya görüşə malik gənclərdir. Onların həbs etməklə, onları siyasi məhbus statusunda dünyaya nümayiş elətdirməklə təbii ki, biz ciddi uğurlara gedə bilmərik və sözsüz ki, burada mən düşünürəm ki, məhz o bu məsələnin özündə də hazır Azərbaycanın daxilində və onun beynəlxalq nüfuzuna təsir etməkdə maraqlı olan hansısa bir gizli əllər var. Bu, bilirsiniz ki, geosiyasi olaraq Azərbaycan çox problemli bir bölgədədir. Bizim demək olar ki, coğrafi olaraq Azərbaycan xəritəsinin hüdudlarına fikir versək, demək olar ki, bizim dost deyən, bizi sevə biləcək artıq dövlətlər əhatəmizdə yoxdur. Bu, çox ciddi məsələdir. Bu, ən azı ailə, qonşuluq prinsiplərində də bu nəzərə alınır. Kimsə, bilirsiniz, Azərbaycan toplumunun belə bir ifadəsi var. Bəzən insanlar öz mənzillərini, evlərini satarkən yeni gələn alıcıya deyir ki, mən sənə mənzil satmıram, mən sənə qonşu satıram. Yəni, qonşusunun o qədər gözəl insan olmağı ilə bağlı fikirlər səsləndirirlər. Deyirlər ki, qonşumuz çox gözəldir bu mənzili al ilə. Niyə? Çünki o onun göstəricisidir. Siz mir və sülh şəraitində və anlamlı şəraitdə qonşuluq eləyib gözəl bir həyat yaşayacaqsınız. O cümlədən də Azərbaycanın dövlət olaraq biz o ailə məsələsindən çıxıb, biz dövlət məsələsindən yanaşanda görəcəyik ki, bizim qonşularımızın da, dövlətimizin qonşularının Azərbaycana qarşı münasibətləri əgər yaxşı deyilsə, bizə nə etmək lazımdır? Bizə digər dünya ölkələrindən, Avropa ölkələrindən tədric olunmağı olmaz. Onsuz da zaten biz coğrafi məkanda, biz qonşularımız tərəfindən tədric olunmaqdayıq. Bilirsiniz ki, İran dövlət olaraq kifayət qədər ciddi separatist meyilli bir dövlətdir. Yəni, Ermənistan demək olar ki, ən ağır dönəmlərində İranın belə deyək, köməyi əsasında, İranın ona yardımları əsasında yaşayıb. O cümlədən Gürcüstan öz başının ayındadır.
Azərbaycanla Rusiyanın sərhədlərimizdə bilirsiniz ki, problemlər var və biz dövlət olaraq hər zaman Rusiyadan təhdid altında özümüzü hiss edirik. Amma bütün bunlarla da yanaşı bizim Türkiyəyə, bizim Avropa ailəsinə, Avropa inteqrasiya baxımından yönümüzdə sapıntılara yol vermək olmaz. Mən düşünürəm ki, biz həm vətəndaş cəmiyyəti olaraq, həm dövlət olaraq biz birlikdə bu məsələlərin həllində maraqlı olmalıyıq, bir-birimizlə əməkdaşlıqda maraqlı olmalıyıq ki, gələcəkdə bizim digər problemlərlə üzləşməyək və nəticə etibarilə Azərbaycan üstün mövqeyini saxlaya bilsin. Mən sizə... Mən konkret olaraq özür istəyirəm, maraqlı sözünüzü gəlsirəm. Bax, hal-hazır ki, durumumuz ürək açan deyil, həm siyasi sahədə, həm qeyri-hökumət təşkilatları sahəsində, həm mediyalarının sahəsində. Gələn ayki sammitdən sonra düşünürsünüz ki, müsbət dəyişikliklər ola bilər. Ən az belə bir ümid var mı? Baxın, biz deyir o belə bir maraqlı deyim var, həm də bu dünya hamımızın bildiyi deyimdir. Ümid sonunda olar. Bizim ümidlərimiz ölməyib. Biz hesab edirik ki, Azərbaycanda 2014-cü ildən sonra qeyri-hökumət təşkilatlarının fəaliyyətini məhdudlaşdıran kifayət qədər ciddi qanunlar qəbul oldu və hal-hazırda onun üzərində yeni işlər gedir ki, biz belə deyək, Azərbaycanda QHT-lərin durumunu normal bir vəziyyətə gətirib çıxara bilək. Qanunvericilikdə dəyişikliklər biz gözləyirik. Bilirsiniz, bütünlükdə Azərbaycan vətəndaş cəmiyyətini hamısını tam olaraq böyük bir insan kapitalını zərərsizləşdirmək, onların maliyyə və maddi imkanlarını sıfırlaşdırmaq olmaz. Bilirsiniz ki, fondlar Azərbaycandan gedib. Azərbaycanda yeganə qeyri-hökumət təşkilatlarına dəstək şurasıdır ki, bizim QHT-lərə müəyyən maliyyə dəstəyi edirlər. Bunların da maliyyə imkanları kifayət qədər yetərli deyil. Amma faktiki olaraq biz fond axtarışında şərq tərəfdaşlığına daxil olan ölkələrin vətəndaş cəmiyyəti institutlarına kifayət qədər çətin durumdayıq. Bunu tam səmimiyyəti ilə deyirəm. Və bizim artıq, məsələn, mən sizə bir şey deyim ki, biz yalnız ekspert kimi xidmətlər yerinə yetiririk. Mən təşkilatın rəhbəri olaraq, hüquqi şəxs olaraq yalnız ekspert kimi xidmətlər yerinə yetiririk, sifarişlərlə işləyirik. Amma bizim kifayət qədər ciddi layihələrimiz var. Məsələn, biz çox geniş tədqiqatlar edirik. Məsələn, bizim şəxsən mənim təmsil etdiyim təşkilat olaraq biz kiçik orta sahibkarlığın inkişafında mani olan problemlərlə bağlı araşdırmalar aparırıq. Siyasət sənəd... Suala biz gələcəkdik ki, bax, o son layihələrinizdən biri kiçik və orta sahibkarlığın araşdırmasına bağlı olubdur. Gəldiyiniz nəticələri ümumiləşdirsəniz, mənzərə necə görünür? Mənzərə çox pis görünür. Mən bunu, belə deyə, biz yekun olaraq siyasət sənədi hazırlamışıq və onun ictimaiyyətə təqdimatını eləmişik. Sözsüz ki, bunun tam layihə bitdikdə biz dövlət orqanlarına, tutaq ki, İqtisadiyyat Nazirliyinə, o cümlədən vergilər və digər sahibkarlığa dəstək olan digər nazirliklərə də təqdim edəcəyik. Mən bizim işimiz regionlarla bağlı olduğuna mən deyə bilərəm ki, regionlarda kiçik və orta sahibkarlığın inkişafında kifayət qədər ciddi problemlər aşkarlamışıq. Baxın, bizim dövlətlə dövlətə verəcəyimiz təkliflər nəyə xidmət edəcək? Biz təklif veririk ki, kiçik və orta sahibkarlığın problemləri olan bu problemləri aradan qaldıraq ki, biz gələcəkdə Azərbaycanın yalnız neftdən asılılığından xilas ola bilərik. Biz bu, əgər ölkə başçısı bu günləri bütövlükdə bu məsələdə onu nümayiş etdirir ki, sahibkarlıq və qeyri-neft sektoru inkişaf etdirilsin. Əgər bizim 2025-ci ilə qədər strateji yol xəritəsi adlı böyük bir sənədimiz hazırlanırsa və orada kiçik və orta sahibkarlığın inkişafı son dərəcədə əsas bir seqment olaraq götürülürsə, nəyə görə biz bu sahədə təkliflərlə çıxış eləməyək və bizim gördüyümüz işin qeyri-hökumət təşkilatlığı zərərli tərəfi nədir? Biz dövlətə yalnız burada xidmət etmiş oluruq. Amma biz qeyri-hökumət təşkilatlarının daha böyük işlər görə biləcəyini nəzərə alsaq ki, sırf maliyyə baxımından biz bu işləri edə bilmirik. Sözsüz ki, mən düşünürəm ki, biz qanunvericilikdə dəyişikliklər olmalıdır. Bizim digər fondlara çıxış imkanlarımız olmalıdır. Siz təsəvvür edin, Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti platforması çərçivəsində 6 ölkə üçün nəzərdə tutulan vəsaitlərin hamısı axır 5 ölkəyə. Azərbaycan qeyri-hökumət təşkilatları bu fundraisingdə, bu fondlaşmada kənarda qalır. Eləlicə də Ermənistana, sağ olun. Və Ermənistan da neyinir? Separatist bir layihələrin icrası ilə məşğul olur. Gəli Qarabağ bölgəsində, tutaq ki,
bizim işğal altında olan bölgələrimizdə, Xankəndində, Şuşada müəyyən layihələr icra edilir. Yaxşı, biz onda biz neyniyək ki, bizim istəklərimiz var, amma bizim qanunvericilik bizə imkan vermir ki, tutalım bu məsələlərdə biz öz rolumuzu və imkanlarımızı qoya bilək ortaya. Sözsüz ki, mən bir daha vurğulayıram ki, qeyri-hökumət təşkilatlarına, dəstək şurasının vəsaitləri o qədər yetərli deyil ki, biz tamamilə bütün ideyalarımızı, bütün QHT-lərdən gələn belə deyək, layihələrin hamısını icra etmək gücündə ola bilək və maliyyələşməsində bizə yetərli bir vəsait olsun. Yəni, bu baxımdan biz götürəndə hesab edirəm ki, biz burada doğru və düzgün olan mövqeyi seçməliyik. Mən hesab edirəm ki, Brüsseldə baş tutacaq sammitdə bizim də bugünkü hazırladığımız deklarasiyalar, sənədlər orada təqdim olunacaq və düşünürəm ki, bizim siyasi hakimiyyət çox uğurlu bir qərarlarla ayrılacaq ki, bu problemi biz aradan qaldıra bilək. Yəni, biz açıq mən tam səmimiyyətlə deyirəm ki, QHT-lərə olan münasibətlə bağlı məsələlərdə biz gülünc durumdayıq. Və bu gülünc durumdan bizim çıxmağımızın vaxtıdır. Mən düşünürəm ki, bunu bu ediləcək və nəticəli bir sammit olacaq inşallah.